Salam hörmətli izləyicilərimiz, sizlərə Masazır qəsəbəsində mərkəzi yola çox yaxın, hal-hazırda, yəni kupçalı evlərin içərisində ana yola bu qədər yaxın ev yoxdur. Qiyməti də əvvəlcədən qeyd edəcəm, 85 min manatdır. 2 mərtəbəli 4 otaqlı evdir. Həyətyanı sahəsi baxın belədir. Avtomobil bir maşın daxil ola bilir. Ev yerdən kifayət qədər kürsüdədir. Baxın belə bir xarici görünüşü var. Qiymət təcili olaraq endirilib. Təmiri çox gözəl, çox səliqəli bir təmiri var. Bir daha da qeyd edirəm. Qiymət 85 min manata endirilib. Çox gözəl, əla bir təklifdir. Evə gələn yolu da sizlərə göstərim. Baxın belə bir yoldur. Evə gələn yol. Və buradan sola hardasa 100 metr, maksimum olar 100 metr. İkinci Araz marketin yaxınlığındadır. Ana yoldur. Ana yolundan maksimum 100 metrdir. Baxın bu tinə kimi asfaltdır. Hardasa belə bir 20 metr yol, belə bir şey bilir, qruntavoy yoldur. Təbii ki, bu yol da düzələcək. İşığın sayğacı, suyun sayğacı, qazın sayğacı qoyulub veriləcək. Təkcə bir dənə qazın sayğacı qalıb, o da qoyulub veriləcək. Hər bir şəraiti var. Yaşayışlı bir yerdədir. Ana yola ən yaxın evdir. 100 metr arası var. Cəmi cümlətanı 100 metr. Və evlərə də baxsaq, 2 mərtəbəli evlərin içərisində ana yola yaxın bu qiymətli ev yoxdur. Adətən bu tipli evlər Masazırda içəri tərəflərdə 6 nömrəli məktəb tərəfdədir. 85 min manata super təklifdir. Keçək evin daxili hissəsi ilə də tanış olaq. Buradan baxın evin yanına keçmək olur. Evdə deməli birinci mərtəbə kubikdir, mərtəbə arası monolit beton, ikinci mərtəbə kərpik, üstü kəmər. Kommunalların da hamısı var. Ətraflı şəkildə videonu çəkib sizlərə təqdim edirik ki, heç bir qaranlıq yeri qalmasın. Pləkanların tutacaq yeri düzələcək. Döşəmə hissəsi evdə istipoldur. Kollektor sistemi, gözəl geniş qonaq otağı. Təmirə, yəni gördüyünüz kimi söz yoxdur. Çox gözəl səliqəli bir təmiri var. Möhtəşəm bir evdir. Burada mətbəx, pəncərəsi öz həyətinə baxır. Yəni arxasına da keçmək olur evin. Sənəd də kupçadır. Qaz, su, işıq, kanalizasiya, kupça hamısı var. Qalxırıq ikinci mərtəbəyə. Pləkanlar da mərmərdir. Və dəyərli izləyicilərimiz, ikinci mərtəbədə olan birinci yataq otağı, ikinci mərtəbədə olan ikinci yataq otağı və qardaş, nə, sağ elə, burada yerləşir evin sonuncu yataq otağı və ikinci mərtəbədə yerləşən sanuzeli. Burada isə eyvan sahəsinə çıxışdır. Dəyərli izləyicilərimiz, bir daha da qeyd edirəm, 85 min manatdır. 4 otaqdır. Masazırda ikinci Araz, Böyük Araz market tərəfdədir. Ana yoldan 100 metr məsafədədir. Yolu demək olar ki, asfaltlı bir 20-30 metr yol, qruntavoy yoldur. Yəni bu qədər. Sənədlər də qaydasında da siz də ev satırsınızsa bizə müraciət edə bilərsiniz. İzlədiyiniz üçün sağ olun, salamat qalın.